Bərdədə orta məktəbdə narkomaniyaya qarşı tədbir keçirilib. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin narkotik vasitələrin, psixotrop maddələrin və onların qanunsuz dövriyyəsinə qarşı mübarizə sahəsində görülmüş işlərə dair əmrin icrası ilə əlaqədar olaraq Bərdə şəhər 8 saylı tam orta məktəbdə narkotiklərə yox deyək, yol hərəkətinin təhlükəsizliyinin təmini, erkən nikahın fəsadları, dini radikalizm və ekstremizm mövzusunda şagird, valideyn, pedaqoji kollektiv və ictimaiyyətlə görüş keçirilib. Tədbirdə Bərdə rayon polis idarəsinin rəisi polis polkovniki Murad Ali Babayev, rayon polis idarəsinin əməkdaşları, rayon təhsil şöbəsinin müdiri Rıza Qulu Şərifov, məktəb direktoru Qəmbər Ağayev və məktəbin yuxarı sinif şagirdləri iştirak edib. Tədbirdə çıxış edən polis polkovniki Murad Ali Babayev bildirib ki, ümumbəşəri problem olan narkomaniyaya qarşı bütün dünya ölkələri ciddi addımlar atır. Bu baxımdan Azərbaycanda da davamlı işlər həyata keçirilir. Polis rəisinin sözlərinə görə bu il Bərdə rayonunun ayrı-ayrı orta mütəhsil müəssisələrində bu tipli tədbirlər təşkil olunub. Murad Ali Babayev onu da vurğulayıb ki, həyata keçirilən maarifləndirmə tədbirləri nəticəsində Bərdə rayonunda narkotik vasitələrin və psixotrop maddələrin dövriyyəsi ötən illərlə müqayisədə xeyli aşağı düşüb. Tədbirdə rayon təhsil şöbəsinin müdiri Rıza Qulu Şərifov və məktəb direktoru Qəmbər Ağayev də çıxış edərək narkotik vasitələrin insan orqanizminə mənfi təsirindən danışıb. Bu istiqamətdə maarifləndirici söhbətlərin daimi məktəbli şagirdlər arasında aparıldığını bildiriblər. Qəmbər Ağayev, Bərdə şəhər 8 nömrəli tam orta məktəbin direktoru. Bugünkü tədbir rayon polis idarəsinin rəisi və onların heyəti ilə birlikdə rayondan səhiyyə işçilərinin nümayəndəsi, narkomaniya baxan şöbənin işçisi və məktəbin 9-10-11 siniflərinin iştirakı ilə keçdi. Pis vərdişlərdən, dini radikalizmə qarşı mübarizə üsullarından, narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı rayon polis idarəsinin rəisi Murad Əli müəllim geniş söhbət elədi. Sonra orada tibbi xidmət rəisi var. O söhbət elədi, danışdı. Bu işlərin hamısı, mən vaxtaşırı mətbuat izləyəndə görürəm ki, Respublikamızın hər yerində Daxili İşlər Nazirliyinin xəttiklə bu proses gedir. Minnətdarlıq edirəm Daxili İşlər Nazirliyinə, ölkə rəhbərinə ki, belə bir siyasi, belə bir mənəvi, əxlaqı, dəyərlərə malik tədbirlərin keçirilməsi təhsil ocaqlarına tətbiq olunur. Sonda şagirdləri maraqlandıran suallara cavab verilib. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV.